Salam şagirdlər, hər birinizə bir daha xoş gəldik. İndi isə biz e, kəsrlərin müqayisə dərsinə tanış olacağıq. İlk öncə məxrəci bərabər olan kəsrlər haqqında danışaq. Məxrəci bərabər olan kəsrlərin sürəti böyük olan kəsir daha böyükdür. Baxaq nümunəyə. 1/8 və 3/8 kəsrlərini müşahidə edək. Məxrəclər eynidir, lakin birinin sürəti 1 və 3. O zaman sürəti böyük olanı biz böyük qəbul etmişik. Bunu necə başa düşmək olar? Məsələn, 4/1 və 4/3. 4/1-i biz bir almanın 4 hissəyə bölünmüşün nəzərimizə gətirək. 4/3-ü isə bir almanın 4 hissəyə bölünü və 3 hissəyə vurulmuşun. Təbii ki, 4/3 hissəmiz daha böyük bir effekt yaradacaq. Və ya pulla hesablasaq, hər hansı məsəl 100 manat məbləğində bir pulu biz 4/1 hissəsini tapmaq üçün öyrənəcəyik ki, 4-ə bölüb 1-ə vurmalıyıq. Növbəti dərslərdə öyrənəcəyik, amma izah üçün deyək. O zaman 25 manat eləyir. 4/3 hissə isə 4-ə bölüb 3-ə vuran 75 manat eləyir. Göründüyü kimi 75 25-dən daha böyük olduğu üçün 4/3 hissə daha böyükdür. Eyni ilə bu. Məxrəclər bərabərdirsə sürəti böyük olan daha böyükdür. 7/5 ilə 7/6. Məxrəclər bərabərdir. 5 və 6 yazıb sürəti böyük olan böyükdür. 10/3 və 10/5 məxrəci bərabər. Sürəti böyük olan böyükdür. 9.5 və 9.1. 5 1-dən böyükdür. 12.7 və 12.11. 11, 11 7-dən böyük olduğu üçün kəsr daha böyükdür. 5/3 və 5/4. Baxırıq, məxrəclər eynidir, sürəti 4 daha böyükdür. 6/1 -da və 6/3. Burada 6/3-ün sürəti 6/1-kəsrinin sürətindən böyük olduğu üçün böyük qəbul edirik. 7/4 və 7/11. Bu zaman məxrəclər eynidir. Sürəti böyük olan böyükdür. İlkin qaydan ilkin hissəsi yetmişdir. Artıq növbətdir. Sürətləri bərabər olan kəsrlərin məxrəci kiçik olan kəsr daha böyükdür. Sürətləri bərabər olan kəsrlərin məxrəci kiçik olan kəsr daha böyükdür. Bu nə deməkdir? Yəni verilmiş hissəyə bölmək var. Məsələn, bu verəyəki 1 var, 4 hissəyə bölüm. Balaca kiçik hissələrə bölün. 1 də var, 2 hissəyə bölüm. Daha böyük hissələrə böləcək. Onda belə çıxır ki, məxrəc nə qədər aşağıdırsa, ifadən o qədər böyükdür. Baxın, 1 vərəqi 4 yerə böldük. 1 də var 1 vərəqi 2 yerə. 2 yer daha çox oldu. Eyni ilə budur qayda da onun kimi. 7də 3 və 5də beş, 3. Sürətlər bərabərsə məxrəci kiçik olan böyükdür. 8də 7, 11də 7. Məxrəci kiçik olan böyükdür. 12də 5, 19də 5. Sürətlər eynidir. Məxrəci kiçik olan böyükdür. 13/11d3 13 -da kəsri daha böyükdür. 11/4-dən 13/4 bura da sürətlər eyni, məxrəci kiçik olan böyükdür. 10/9 və 11/9 yenə sürətlər 9-dur, məxrəcimiz biri 10, digəri 11-dir. O zaman məxrəci kiçik olan böyükdür. 18/11 12/11 sürətləri bərabər, məxrəci kiçik olan böyükdür. 17də 11-nə 14də 11 sürətlər bərabər, məxrəci kiçik olan böyükdür. 18/25, 19/25. 18, 25, 19 25, 18 olan daha böyükdür. 16/11, 15/11. Yuxarılar bərabərsə, aşağısı böyük olan balaca, kiçik olan böyükdür. 7/4, 9/4. Bu zaman sürətlər bərabərdir deyə, məxrəci kiçik olan daha böyükdür. 19/13, 17/13. Sürətləri bərabər olan kəsrin məxrəci kiçik olan daha böyükdür. İkinci bölmənin daha sonuna gəldik, keçdik sürətləri və məxrəcəri müxtəlif olan kəsrlərin müqayisəsi. Deməli şagirdlər, bunu siz ilk öncə deyək ki, kəsrin əsas xassəsindən istifadə edib məxrəcləri bərabərləşdirərək də tapa bilərsiniz. Bu birinci qaydadır. Ancaq bəhə başqa daha qısa qaydasını da sizə təklif eləyirəm. O da nədir? Bu zaman çarpaz bir vurma üsuluna istifadə edirik. Fikir verin, a/b c/d kəsrini müqayisə etdikdə mən ox işarəsi d-dan a-ya qoyuşur. Baxın, d-ni a-ya vururam, yazıram üstündə. b-ni c-yə vururam, yazıram üstündə. Hansı kəsr böyüksə o böyükdür. Yəni hansı aldığın cavab böyük olsa o böyükdür. Baxın, 7/4 8/3. 8-i vurdum 4-ə yazdım üstündə, elə də 32. 7-ni vurdum 3-ə 21. 32 bunun üstündəydi, 21 bunun Hansı böyüksə o böyükdür. 11də 7 ilə 8də 5. Baxın, 8-i vurdum 7-yə yazdım. Aşağıdan yuxarı çıxırsınız. Aşağıdan yuxarı. 8-dən 7-yə 56, 11-dən 5-ə 55. 56 55-dən daha böyük olduğu üçün deməli bu kəsir daha böyükdür. 9də 7, 11də 3. Bu zaman müqayisə zamanı baxırıq ki, 9-u vurdum 3-ə 27, 11-i vurdum 7-yə 77. 77 27-də məlum məsələ belə olduğu üçün birinci kəsr daha böyükdür. Yazırsınız üstündə hansı böyük olsa onu götür. Baxın, 1/2 1/3. 2-ni vur 3-ü vur 1-ə 3, 2-ni vur 1-ə 2. 3 2-dən daha böyük. 3/2 4/3. 4 * 2 = 8, 3 * 3 = 9. 8 9-dan balaca deyə düşdü sol tərəfə. İndi baxaq. 8 x 5 = 4 3. 4-ü vurdum 5-ə, elədi 20. 8-i vurdum 3-ə 24. Baxın belə. Onda cavab 24 daha böyükdür. 9 x 7 8-ə ver. 8-i vurdum 7-yə 56. 9-u vurdum 5-ə. Vır, getdiyivini altında yaz. 56 45-dən daha böyükdür. 4 də 1 5 də 2. 5-i vur 1-ə 4-ü vur 2-yə Deməli 5 8 8 daha böyük. 8-i vur 6-ya 7-ni vur 7-yə. 48 49. 49 tərəf daha böyükdür. Baxın, birinciyin kəs məxrəcini ikincinin sürətinə, ikincinin məxrəcini birinciyin sürətinə. Baxırıq ki, 35 24, 35 daha böyükdür. 9.5 və 10.7. Bu zaman müqayisəyə baxsaq 9.5-ə 10.7-yə baxsaq 9-u vurduq 7-yə 63, 10-u vurduq 5-ə 60. 63 60-dan daha böyükdür. 4/1 5-də 4*2=8, 5*1=5. Müqayisət. 7də 6 8*7 7*7=8*6 kəsillərin müqayisəsi bu qədər. İndi keçək qarışıq kəsillərin müqayisəsinə. Qarışıq kəsillərin müqayisəsi ilk öncə tam hissədən başlayır. Tam hissəsi böyük olan kəsir avtomatik böyük hesab olunacaq, artıq kəsir hissəsinə baxmırıq. Lakin e, tam hissəsi fərqli fərqli olduqda keçirik bu biri qaydaların tətbiqinə. Tam hissə fərqlidirsə bildik e, bərabər. Keçirik bu qaydı, bildiyimiz qaydaları tətbiq edərək. Yəni nə? Tam hissələri eynidirsə, məxrəci bərabərdirsə sürəti kiçik olan böyükdür. Sürəti böyük olan böyükdür. Və ya tərsində sürətləri bərabərdirsə məxrəci kiçik olan böyükdür. Gəlin misal üzrə öyrənək. Baxın 3 tam 4/5 tam 2/1. Çünki 3 5-dən kiçikdir deyə bu kəsr daha kiçikdir. Tam hissə balaca olan daha kiçikdir. 2 tam 5/2 1 tam 99/91. Bu 2 tam 1 tam. 2 1-dən böyük olduğu üçün bu kəsr böyükdür. 8,3 7/1 8 7-dən böyük olduğu üçün bu daha böyükdür. 6/5 içə 4,3/1. Burada 6/5-dən böyük olduğu üçün birinci kəsr daha böyükdür. 7/8 1,9 yazırıq çünki 7 böyükdür 1-dən. Tak. Burada 8,8/3 7,7/3 çünki 8 > 7-də. Bu qədər. Dedi ki, hissələr fərqli olanda növbəti qaydaları baxacağıq. 3 tam 1/3-ü 3 tam 2/2-nə. Tam hissələri bərabər, məxrəclər bərabər, sürəti böyük olan kəsr böyükdür. Tak bu böyükdür. 4 tam 7/5 4 tam 7/4. Tam hissə bərabər, məxrəc bərabər, sürəti böyük olan böyükdür. 8 tam 9 8 tam 5/1. Aha. Bura tam hissələr eynidir. O zaman biz nə edəcəyik? Tam hissə eynidirsə və ya tətbiq etdiyimiz qaydaya baxaq. Baxın, 10-nu vurdum biri yazdım üstündə. 5-i vurdum 3-ə yazdım üstündə 15 və 10. Hansı böyükdür? 15, 15 böyükdür. Deməli, bu tərəf daha böyükdür. 8 tam 9-də 7, 8 tam 3-ə 2. Tam hissələr bərabər. Hansı böyükdür? 3-ü vurdum 7-yə 21, 9-u vurdum 2-yə 18. 21 18-dən böyükdür deyə çəkdik bura. 2 tam 2/1, 2 tam 5/3. Baxıram, tam hissələr bərabər, amma kəsr hissələri tamamilə bir-birindən fərqlənir. Bu zaman biz 5-i vururuq 1-ə yazırıq üstündə, 2-ni vururuq 3-ə yazırıq üstündə. 5 6 6 daha böyük. 48 tam 12-də 7, 48 tam 0.9. Baxıram tam hissələri eynidir. Onda 10-u vurdum 7-yə, elədi 70. 12-ni vurdum 9-a 108. 108 daha böyükdür. 6 tam 11-də 7, 6 tam 11-də 10. Baxıram ki, 6-lar eynidir, məxrəcə rəyndir. Üçrə. Sürəti böyük olan böyükdür. 7 tam 8-də 5, 7 tam 7-də 5. Məxrəc tamlar eyni, sürətlər eyni, məxrəci kiçik olan kəsir daha böyükdür. Deməli, kəsrlərin müqayisəsi bu qədər. Növbəti dərslə biz bunlara aid nümunəli bir neçə nümunəni işlədəcəyik. İzləməyə davam edin. Abunə olun ki, hər bildiriş sizə gəlsin. Bütün siniflər üzrə burada olacaq. 5-ci, 6, 7, 8, 9, 10, 11 bütün siniflər olacaq. Eyni zamanda eyni zamanda yuxarı siniflər alitəsə məsələlərinə qəbul, magistratura səviyyəsinə qəbul sura doktorantura səviyyəsinə qabul, magistr səviyyəsinə qabul və bunlara aid suallarla sizin qarşınızda olacağıq. Abunə olmağa davam edin, izləməyə davam edin. Gələn dərslərə qədər